Həzrəti Məhdi, Əccəlallahu Fərəcəhi Şərif, Hicri 255-ci il, Miladi 869-cu il, Şəban ayın 15-də Samira şəhərində anadan olmuşdur. Atası 11-ci imam Həzrəti Həsən Əsgəri əleyhissalam, anası isə Həzrəti Nəciz xanımdır. Həzrəti Məhdi, Həzrəti Muhammed Peyğəmbərin sallallahu aleyhi və alih buyurduğu 12 imamın 12-cisi, həmçinin sonuncu höccətdir. Əta ibn Sahib öz atasından, o da Abdullah ibn Məsuddan Allah Rəsulunun belə buyurduğunu nəql edir. Məndən sonra imamlar 12 nəfərdir. Onlardan 9-u Hüseynin sülbündəndir. 9-cu isə onların məhdisidir. Belə ki, Həzrəti Məhdi, atası İmam Həsən Əsgəri əleyhissalamdan sonraki və sonuncu imamdır. Onun adı və künyəsi Allah Rəsulunun adı və künyəsi ilə eynidir. Atası İmam Həsən Əsgəri əleyhissalam nə aşkarda, nə də gizlidə ondan başqa övladını öz yerinə canişin olaraq təyin etməmişdir. Alicənab atası vəfat etdikdə İmam Məhdinin 5 yaşı var idi. Az yaşına baxmayaraq Allahın lütfi sayəsində ona hikmət əta edilmiş və o, hər iki aləmdə höccət qərar verilmişdi.